Səndən xahiş edirəm, ey xilaskarım, məni şər qüvvənin əlindən qoru. Qoyma maniyəni qoysun qarşıma. Rəbbim, sən özün şeytana qadağan eylə. Mən səndən məhəbbət, iman dilərəm. Mən səndən mərhəmət, ümid dilərəm. Sən mənə vəd etdin əbədi həyat. Mən səndən sonadək səbir dilərəm. Rəbbim, sən məni sevibsən, dəvət edibsən. Sən məni ölümdən azad etmisən. Rəbbim, sənin bədənindən, sənin qanından mənə də pay verib sevindirirsən. Sən mənə atasan, mən sənə övlad. Rəbb, sən məni ailənə özün seçmisən. Həmişə məndə ol və məndə yaşa. İmanla yaşaya, möhkəm dayana, doğma Yerusəlimə çatana qədər. Amin.